otellərlə bağlı da detallar yer alıb. Deməli, ulduzları müəyyənləşdirilməmiş şəkildə fəaliyyət göstərən otellər üçün də cərmələr nəzərdə tutulub. Bu, nəyin inkişafına birbaşa təkan verəcək və nələri stimullaşdırır? Bilirsiniz, mən az öncə də qeyd etdim ki, yəni çox insan elə başa düşür ki, yəni bu qanunların bir sərtləşməsi sahibkarlığın və turizmin önünü kəsən amillərdəndir. Xeyr, yəni İsveçrədə, Türkiyədə də istər mehmanxana biznesi ilə bağlı, istər turizm fəaliyyəti ilə bağlı, ümumiyyətlə təyinatına görə turizm təşkilatlarıdır, turizm şirkətləridir və turizm yerləşdirmə obyektləridir. Bunların hamısının öz təyinatına uyğun fəaliyyəti olmalıdır və tutaq ki, bu günləri lisenziyanın ləğvindən sonra bu gün bir pəncərə sistemi ilə vergi orqanlarından qeydiyyatdan keçən təşkilatlar əlbəttə ki, ticarət və xidmət sahəsində çalışırlar. Ancaq burada əsas məsələ, yenə qeyd edirəm ki, ölkəyə artan maraq və ölkəyə gələn turistlərin sayında artıb müşahidə olunduğu halda müxtəlif neqativlərdən, qeyri-peşəkar xidmətdən qaçmaq üçün və Azərbaycanı həm belə deyim, münasib cazib bazar, həm qiymətlərdə uyğun, həm xidmətdə və sakit və belə deyək də stabil bir ada statusuna malikdir və burada da xidmətdə də təbii ki, birinci nəqliyyat nə qədər vacibdirsə, mehmanxana yerləşdirmə, təhlükəsizlik faktorları çox böyük bir əhəmiyyət kəsb edir və düşünürük ki, bu günləri artıq bu proses başlamışdır. Və indi son gün elə mehmanxanalardan danışmışam, bir faktı qeyd etmək istəyirəm. Yəni, müxtəlif ictimaiyyətdə, yəni yeni il qiymətləri ilə bağlı astronomik qiymətlərin olması vurgulanır. Əlbəttə, bu hal bəlkə də bir əlçatanlıq olmalıdır. Ümumiyyətlə, turizmdən söhbət gedirsə, bu əhalinin bütün təbəqələri üçün və bütün zümrələr üçün yəni əlçatan turizm paketləri olmalıdır. Ancaq mən düşünürəm ki, bu günləri dövlət və özəl sektor əməkdaşlığında, məsələn, pilot layihə kimi dövlətin hansısa təşviq və dəstək mexanizmləri, kreditlərdən yararlanma mexanizmlərlə paralel həmin sahibkara o imkanlar açılırsa, uzun müddətli bir saziş imzalana bilər ki, yəni sən bu qiymət kriteriyasında sənə bu dövlət bu qədər dəstək oldu, bu qədər endirim etdi və həmin o əhalinin kütləvi turizmi təmin etmək üçün, əhalinin o təbəqəsi üçün o qiymətlər tətbiq olunur. Və sonraki etapda da sahibkarlar həmin o qiymət artımına getməyəcəklər. Ümumiyyətlə, biz demişik ki, yəni bu günləri əslar olsun ki, qiymətin rəqabəti, demping faktorları həddindən artıq çoxdur. Turizm təşkilatları bu günləri həmin daxili bazarda satışı həyata keçirə bilmirlər. Və bu bizim üçün əsas hədəf də gəncləri bu işlə cəlb etməklə keyfiyyətin rəqabətini istər mehmanxana təsisatlarında, istər turizm təsisatlarında ön plana çıxartmaqdır.